sade halk 8 sosa su, kömüre, dermanlar tapmadığımız bir vakta 160 hektara en müasir çileyici kurgular koydurur. Hamısı bu xalqın əmlakıdır. Tovuz rayonunun köhnə qala kənd sakinləri icra hakimiyyəti əməkdaşlarının özbaşınalığına etiraz olaraq aksiya keçirib. Vətəndaşlar qeyd edir ki, başçı torpaqları qanunsuz olaraq mənimsəyir və artizan qoyularını satır. Aksiyadan görüntüləri təqdim edirik. Gün davranın, xalqın içində olun, xalqın dərdinə şərik olun. Çox acınacaqlı haldır ki, günkü gündə pandemiya dövründən istifadə edərək torpaqları qeyri-qanuni ələ keçirən başçımız 160 hektar islahatdan saxlanmış həmin torpaqları yiyələnərək onun içərisində bizə çatası artizanı öz yerinin başından vurdurur. Biz sadə xalq 8 sosa su, köbrə, dərmanlar tapmadığımız bir vaxtda 160 hektara ən müasir çiləyici qurğular qoydurur. Hamısı bu xalqın əmlakıdır. Onun havadarı da yuxarıda qardaşıdır. Bunu bilmək lazımdır. Yoldaş prezident Toğuz'a gələndə imkan vermədilər. Şəhid ailəsini ki onunla görüşə, ona xoş gəldin deyə. Hələ Ulu Öndər Toğuz'a o vaxt qiymət verdi ki, Toğuz'un ən böyük sərvəti Toğuz xalqıdır, Toğuz zamanıdır. Bugünkü gündə biz fəxr eləməliyik ki, bizim belə bir prezidentimiz var.